Bəs uğurlu kəs kimdir? O kəsdir ki, onda ilk cəhddən onda hər şey alınır. O kəsdir ki, imkanları görür, götürür və edir. Heç kimdən qorxmur və hər şeyi gözəl bacarır. Ona başqalarının fikri önəmli deyil. O özünü xoşbəxt hiss edir, uğurlu hiss edir. Əlbəttə ki, hər kəsin uğurlu haqqında öz fikirləri var. Mənim üçün uğurlu bu ola bilər. Digəri deyər ki, yox, mənim üçün uğurlu pam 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 ola bilər. Amma insanların gözündə uğurlu adam haqqında stereotiplər belədir. Onun sadəcə bəxti var. O belə doğulub. Uşaqlıqdan, yəni ki, o belədir. Ağ köynəklə doğulub. Dövlətli ana-atası var. Anası, atası zəngindir. Əşi, bəxti gətirir. Bu səthi, yəni dayaz, stereotipik fikirlərdir. Xatırladım ki, dərindən yox, ilk ağla gələn fikirlər. İnsanların düşündükləri. Məsələn, ilk ağla uğurlu necə gəlir insanlardan? O yüngüldür, amma uğurludur. O ağılsızdır, amma uğurludur. Ona doğulandan və yaxud da belə çox imkanlar verilib, bizə yox. Ona daha çox imkanlar verilib, nəinki bizə. Dələdüz adamdır, amma bəxti gətirir. Vicdanı yoxdur, amma uğurludur. Uğurludur ona görə ki, valideynləri onun üçün hər şey eləyir. 20 yaşında milyarderdir. Dövlətli birini tapıb, həyat qurub, ailə qurub, ərə gedib. Adətən bu suallara verilən cavab belə olur. Bizə elə gəlir ki, bu insan doğulandan belə olub. Uğurlu. Əslində bu çox maraqlı qanuna uyğunluqdur. Sanki insanı uğurlu qəbul edənlər, onlar onun keçmişinə baxmırlar. Sadəcə nəticəyə görə düşünürlər. Çox maraqlı qanuna uyğunluqdur. Onun keçmişinə baxmırlar, sadəcə nəticəyə görə düşünürlər ki, o həmişə belə olub. Halbuki bu həqiqət deyil, bu sadəcə beynimizin yaratdığı illüziyadır. Çünki bizim eqamız imkan vermir ki, biz bu qabığın içindən çıxa bilək. Ona görə biz həmişə belə düşünürük ki, insan belə olub, doğulandan belə olub, uğurlu. Uğurlu olmaq üçün uğurlu ailədə doğulmalısan, uğurlu olmaq üçün uğurlu dövlətdə, ölkədə böyüməlisən, başa çatmalısan, Amerikada, Dubayda fərq etmir. Amma bu belə deyil, belə olmağa bizim eqamız bizi məcbur edir. Dahilik etmək, ulduz olmaq, müğənni olmaq, rəssam olmaq, bu kimi şeylər etmək yox, olmaq yox. Sadəcə eqanın məqsədi odur ki, öz yerimizdə oturaq, hərəkətsiz qalaq, başımızı salaq aşağı və belə yaşayaq. Və təkrar edirəm, biz dahiyənə, uğurlu, dövlətli, başarıqlı, möhtəşəm biri gördüyümüzdə biz düşünürük ki, o həmişə belə olub. Doğulandan bu belə olub. Bu insan yəni ki, belə doğulub. Qısa desəm, bunun belə olduğuna həmişə inanırıq. Bu da bizdə daimi sual yaradır. Yəni bu sualı o insana verməsəydi, amma özümüzdə belə bir sual yaranır ki, sən həmişə belə olmusan. Qısası, ego rahatlıq zonasında saxlamaq üçün bizim içimizdə belə bir qorxu hissi yaradır. Biz isə bunu reallıq kimi qəbul edirik. Yadınızda saxlayın. Məqsəd burada öz fikrimizi çəkməkdir. Digər insanların dediklərini təkrar etmək deyil.